Qapıya zərbə endirən futsalçı idi. Və gördüyünüz kimi kobud səhvə yol verdik. Axı necə bu futsalçını boş buraxmaq olar? Necə bu epizodda müdafiədə diqqətsiz oynamaq olar? Gördüyünüz kimi son dəqiqələrdə qapımıza gol vurulur. 16 nömrəli futsalçı Gabriel Bartoşek hesabı bərabərləşdirdi. Ancaq hələ də 2 dəqiqə 57 saniyə var. Rəqib komanda şübhəsiz, bütün komanda ilə müdafiəyə çəkiləcək, ancaq sona qədər oynamalıyıq. Futsalçılarımız hamısı yerində.